Yine beri dersin. Otobalı, dersen sonra otobalı. Şahin de gitsin de ne olur? Görüşürsün sabah öyle gidiyor. Hamımız azverdiği şeyler aslında meşebeyle işler olsun bize gidecek iştirak edeyim. Göz aydınlığı bile baktı bile kayışın yerlerine. O manada çok zaman işinin baktı. Ne verenin kayışın ne var olsun. Çok mübarek. Sebepkar olan uşakların sağlığına. Mutlu oldum. Mecliste olan yoldaşların sağlığına. Hamının sağlığına bağda kaldıran. Şahin gözüme. Sizin kılıkta bir yakın hoş geldiniz. Allah kurban. Boğazından. Çivediler. Oktay Mermin'in sağlığına. Adam aldı. Ondan sonra
Oktay müəllimin çıxışından sonra yerli şairimiz etiraz eləməsəniz. Böyük kişə söz verəyir oturduğu yerdə. İcazə ver. Bak, komandasan gönüllerinden seni takip edelim. Ya, yedi. Öktüde sen de mücadele versen olmayacak. Hamısın. Oktay müəllimin çıkışından sonra böyükçü sana söz veririz. O öz yazdığın yeri şairimizse, öz yazdığın şiirlerden oturduğun yerde ya Ağustos'ta bir neçesi meclise gelsin. Ağzına! İtiraz yok ki. Ağzına! Oktay müəllim buyur. Sağ ol. Ya ben bu günlerin oradan da özümü koşmak sayarım ki. Eşit etkilerim. Öç kişi. Ben bu günleri özümü koşmak sayarım ki ona göre ki demek ben bu şairin babası Cemal'ından da büyük kardeşi ve karnım benim atanımdan. Bu günlerde demek ben onun Cemal'ın nevesini demek sünnet soyundan iştirak edirəm ve demek özüm öz beləmətən biri o qəlbə sevindiyimi doğrudan da mən özüm sevirəm qəlbə. Doğrudan bizim bu iki gündür burada böyük məclis gedir. Bu məclisdə tamada çox böyük təqiqətlər çəkir. Həqiqətən də tamada bütün məclisin, bütün bax bu sıfanın açılmasına və dışdan onların təmizliyinə, sıfaya çörəyin gəlməsi, neymətlərin dikilməsi, hamısı Tamada təşkil edir. Sağ ol Tamada. Sağ ol. Sağ ol. Bundan başqa, içək bütün Laçın xalqının, onun cavanlarının, ona xidmət edən, xidmət edən, bütün o gələn donaq yoldaşlarına. Mən arz edirəm ki, Allahdan da eləsin ki, belə xeyirçilik iş hamıda. Amin. Hamımızda o xeyirçilə iştirak edək. Hamımızda o xeyirçilə. Allah mübarək eləsin. Sağ ol. Allah mübarək eləsin. Allah da var. Sağ ol. Arz edin ki, Allah da var eləsin ki, biz onun uşaqları böyük toyuna da gələyir. Sağ ol. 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 Vahim sağ ol. Sağ ol. Hamım da sağ ol. Sağ ol. Kardeş canım, sağ ol. Sağ ol. Ha, Aleyhisselam. Aleyhisselam deyse vurur. Aleyhisselam sağ ol. Sağ ol. Sen belki öz aramızın bu Laçının çörek tanesinin başında otursan. Ben Sovet hükümeti gelenden, hala İzmir Kassa olandan bu kadar cemaata bir kapı fey vermeyeyim. Ama sen öz emeğinle, Allah'a her bir söz danışır. Boşboğaz adamlar boşboğaz sözler çok danışır. Ama sen eşsen öz emeğinle, öz bacarınla, öz hatırınla, sen ki bu cemaate bu kadar doğrusan da, az ders alın. Bey de ki öz almanı, bey de ama o zaman sen ne için bir şey yapmayacaksın? Sağ ol, sağ ol. Bir meydanında polat donlu, yaranmısan adlı sanlı, sen beysen. Fəsinimin yaz mən bəyisən, günəş gözlü şam sıraqsan, nur ağam sən Azərbaycan. Nakişirək səndən sarı, qoyub möhkəm qayaq, Azərbaycan. Sağ ol, sağ ol. Bağdaq donlu hara dağın, çoruğunu səs sorağın, nəvi yurtlu Laçın dağın bir yolunda demiş iqcan, sənə qurban Azərbaycan. Adın harda, başın orada. Keçmişin əmzən yedirdi. Kürdümdən on düşür burada. Bütün dünya olsa şükran. Balıq mərdə qazır. Bahar donlu, isti qanlı mehriban. Dağ sinəli, iki gözülü aşığın. Cəmal yurdun, qırx qulağın şəralə, ürəklərə axaq sözü başlıdır. Qartalların zirvələrində xiy çəkir. Ərməzdə donan buzun tər tökür.
İşıqlıda adam bulduğumu vəkil Günəş Dayan, Gülçər üzülü basın. Aşk, daha gəl, daha aşk. Köhlərlərin çoraqlarının qıratı. Gəlin, gəlin, gəlin. Bağların xan eyvazı, usatı. Bağmanların bilməz bitin əfəsatı. Şirki rətini. Hərək bizi basın. Gəlin, gəlin, gəlin. Həbidim, gözəlimlə, gözümlə. Dostluğumla, köhbətimlə, gözümlə. Küsür yoxdur xəyalımda gözümdə. Kimdim dağı, keyfi sandım başım. Başı qarqını sağlıqla.